Bildiyiniz kimi hər bir televiziya daha çox reklam və elanlara möhtacdır. Bu da bizim ödənişli reklam və elan rubrikamızdır. Amma ilk dəfə öz strukturumuzu təqdim etmək istəyirik. Və bu heç də reklam deyil, çünki ödənişsizdir. Təqdim edəcəyimiz kurslar Zərban Mədəni Dinamika Mərkəzinin öz kurslarıdır. Özümüz özümüzdən qazanmayacağıq. Sadəcə kurslarımızı təqdim edirik. Bizim kurslarımıza hoş geldiniz. Gözəl görsənmək istəyən xanımlar bizim bərbərlik kursumuza üzv ola bilərlər. Qızım bura gələndə əlini qarşı tuta bilmirdi. Amma şükür Allaha indi öz müştəriləri var. Özü öz qazancını edir. Üzərimdə gördüyünüz jaketi, baş bandananı hamısını mən burada dərzili və toxuculuq kursundan öyrənmişəm. Ətrafımızda gördüklərimiz də bizə aiddir. Güzel dərzili və toxuculuq sənətini öyrənmək istəyənlər, buyursunlar kursumuzu. Ünvanımız Qalaxıyaban. Mənim kızım dərzili kursuna gəlməmişdən öncə iğnə saplaya bilmirdi. İndi gözəl əl qabiliyyəti var. Gözəl tikişlər tikir, çoxluca müştəriləri vardır. Bizim kurslarımıza hoş gelmişsiniz. Buyurun. Bir yardım kurslarına yiyələnmək üçün qızlarımızı kursumuza dəvət edirik. Mən nəvəm tibb kursunda oxuyur. Çox şadam, çox sevinirəm oxumağına görə. Müəllimləri gözəldir. Zemfirə müəllimdən razıyam. Mənim uşağım heç nə bilmirdi. Maşallah, iğne sistemini, iğnəsini, yardımın hamısını eləyir. Çox gözəldir. Mən dünyalar qədər razıyam bu məktəbdən.
Müzik